Məlum olduğu kimi 1 sentyabr 2024-cü il tarixdə Milli Məclisə növbədən kənar seçkilər keçiriləcək. Çəkiliş qrupu 60 saylı Dairə Seçki Komissiyasının seçici siyahılarında yaşı 100-ü keçmiş bir nəfərin olduğunu Dairə Seçki Komissiyasından öyrənincə, həmin 100 yaşlı yeganə seçici ilə görüşüb, söhbət etmək üçün rayonun Qımıl Qışlaq kəndində olublar. Qismət olursa gəlib verəcəksiniz. İnşallah, inşallah. Yaxınları gümrah görünən Əmrah babanın özündən bir neçə il kiçik olan həyat yoldaşı və ailə üzvləri ilə birlikdə hər bir seçkidə iştirak etdiklərini, bu Milli Məclisə də növbədən kənar seçkilərdə də iştirak edəcəklərini bildirdilər. Mən deyərdim ki, belə ümumiyyətlə hamısı seçkilərdə iştirak eləsin. Eyni zamanda biz də ailə üzvləri kimi hamımız iştirak edəcəyik. Qeyd edək ki, Əmrah Məcidoğlunun 8 övladı, 21 nəvəsi və 32 nəticəsi var. Cəmilə Nəsir qızı Aydınat Gözəlov bu gün informasiya proqramı üçün.